günlərdə Fransa məhkəmələrinin ard-arda düz 5 dəfə qərar qəbul edərək separatçı Qarabağ şəhərlərinin bəzi fransız şəhərləri ilə dostluq xartiyaları deyilən mənasız sənədləri ləğv etməsi Ermənistanda və erməni lobbisi arasında çox böyük narahatçılıq doğurduğunu dəyərləndirən Bakı Xəbərin baş redaktoru siyasi ekspert Aydın Quliyev bu baş verənlərin çox dərin səbəblərlə bağlı olduğunu və bununla yanaşı həm də ermənilərin Azərbaycan əleyhinə bəzi beynəlxalq qurumların əli ilə yeni qaralama kampaniyalarına hazırlaşdığını düşünür. Stat, erməni lobbisinin ənənəvi olaraq güclü sayıldığı Fransada ermənilərin belə ağır zərbə alması sözsüz ki, onların mövqeyinin əsaslı dərəcədə zəiflədiyindən xəbər verir. İllərdir ki, Ermənistan Azərbaycan əleyhinə dünya miqyasında iki istiqamətdə aparılan işə böyük vəsaitlər və resurslar sərf edir. Etiraf edər ki, hər iki istiqamətdə onların müəyyən nəticələri də olub və ermənilər daha böyük nəticələrə çatmaq üçün səylərini ciddi şəkildə davam etdirirlər. Hər iki istiqamətdə ermənilərin gələcəyi böyük ümidləri olsa da, Azərbaycanın son 15 ildə həyata keçirdiyi əksi həmlələr onların əməyini əhəmiyyətli dərəcədə heçə endirdi. Əvvəla Azərbaycan onların saxta genosidi tanıtmaq səylərinə qarşı real Xocalı soyqırımını tanıtmaq kursunu ortaya qoydu və 20-dən çox ölkə parlamentinin Xocalını genosid hadisəsi kimi tanınmasına nail oldu. Bugün Azərbaycanın Xocalını tanıtmaq üzrə fəaliyyətləri öz məzmununa, nəticələrinə və tempinə görə ermənilərin saxta genosidi üzərində qurduqları işi dəfələrlə üstələyir. İş o yerə çatıb ki, hətta Fransa mediasındakı erməni lobbiçiləri açıq-aşkar həyəcan təbili çalmağa başlayır. Məşhur Le Monde qəzetinin redaktoru Minasyanın hər yerdən açıq danışan məqaləsi yəqin ki, sonuncu olmayacaq. Satın sonu. Fransa məhkəmələrinin 5 qərarı sübut etdi ki, Azərbaycan Qarabağ məsələsində diplomatik üstünlüyünü erməniçiliyin son qalası sayılan Fransada da aşkar göstərməyə başlayıb. Erməni ideoloqları tam real olaraq proqnoz edir ki, Fransa məhkəmələrinin ardınca saxta erməni genosidini bu vaxtacan tanımış dünyanın bəzi parlamentləri də bu qərarlarından imtina edəcəklər. Bu perspektiv isə tam realdır. Belə ki, Qarabağ probleminin mahiyyətini artıq dünya tam bilir. Azərbaycan regionun və dünyanın əhəmiyyətli və təsirli aktoruna çevrilib. Fransa məhkəmələrinin məlum qərarları kimi mühüm hədəfə yetişib. Dünyanın enerji, nəqliyyat və logistika xəritəsini dəyişən mövqeyə hakim olub. Əldə edilmiş diplomatik uğurlar deməyə əsas verir ki, saxta erməni genosidini tanımış parlamentlərin bu yanlış mövqeydən imtinası getdikcə mümkün olmağa başlayır. Aydın Quliyev onu da qeyd edib ki, istisna deyil ki, yaxın günlərdə ermənilər bəzi Avropa təşkilatlarının dəhlizlərində Azərbaycan əleyhinə yeni korrupsiya hesabatları, iqra diplomatiyası və siyasi məhbus uydurmaları kimi diqqəti əsas məsələdən yayındırmaq məqsədi güdən həmlələrə başvursunlar.